Gəncədə yeni su xətti çəkilən 11400 abonentin mənzilinə su sağacı quraşdırılıb. Bu abonentlərdən də 10000-ə yaxını artıq ağ sudan istifadə edir. Pulsuz olaraq quraşdırılan sağacılar isə yerli istehsaldır. Su xətti çəkilən abonentlərin mənzilinə sağacılar mərhələli olaraq quraşdırılır. Birinci mərhələ çərçivəsində şəhərdə 11400 abonentin mənzilinə su sağacı quraşdırılıb ki, bu sağacılardan da 4500-i mənzillər, 7395-i isə həyət evləridir. Gəncə cihaz qayırma zavodunun istehsalı olan mexaniki sağacıların quraşdırılması İstehlakçılara göstərilən xidmətin keyfiyyətini artırmaq, ödəniş səviyyəsinin yüksəldilməsi və su itkisinin qarşısının alınmasına nail olmaqdır. Avtozavod tərəfi bitirmişik, Gülüstan qəsəbəsini bitirmişik, şəhər içində sayğac quraşdırma aktivləşib hal-hazırda, cəmaat yeni sudan istifadə edir. Başqa indi yeni layihə davam etdikcə biz sayğac quraşdırma işini davam etdiririk. Sayğaclar abonentlər üçün tam olaraq pulsuz quraşdırılır. Tez-tez görüşlərimiz olur, cəmaatla görüşlərimiz olur. Quraşdırma zamanında cəmaata deyirik ki, bu sayğacdan bu cür istifadə olunmalıdır. Qışda donmağa qarşı tədbirlər görünür, yəni izolasiya işləri görünür yəni. Hələ ki bir problemimiz yoxdur. Gəlir ağ sula artizan da. Vəziyyətimiz lap yaxşıdır. Ayda çox ödəyirik, yəni 5 manat 10 manat. Ondan başqa ödəmirik. Yenə işlətdiyimiz də o da. Gülüstan qəsəbəsində yaşayırıq. Ağ su gəlir, daima gəlir kəsilmədən. Bizi də qane edirik. Çox sağ olsunlar, var olsunlar. Hazırda Gəncədə 63000 abonent sudan istifadə edir. İlin sonuna kimi yeni su xətti çəkilən daha 1000 abonentin mənzilinə su sağacları quraşdırılacaq.